Bu video çox böyük səs-küyə səbəb oldu. Ağ xalatda marketdən çıxır bir nəfər kişi. Hamı üçün maraqlı idi ki, bu kimdir? Mənim özümə dedim görüm, həyat yoldaşı bu kişini gördükdən sonra ona demədimmi ki, mənim gözəl həyat yoldaşım, sən niyə xalatla marketə girmisən və yaxud da ki, anası, bacısı falan, digər-digərləri düşündüm niyə adlarını bildirmirlər. Amma məlum oldu ki, məlum oldu. Bakıda bir turistin hamam xalatı ilə marketə girməsi marağa səbəb olub. Demək bu bizimki deyilmiş. Təbii ki, istinad edirəm ölkə.aza. Təbii ki, bu lentə alınıb, ölkə.aza verib, yönəldiblər videonu ya da bilmirəm. Mən xəbəri ölkə.azdan götürürəm. Məlumata görə görüntülər paytaxtın Nərimanov rayonu Əhməd Rəcəbli küçəsində qeydə alınıb. Turistin rahat geyim tərzi ərazidə olanların diqqətini çəkib və hadisə sosial şəbəkələrdə müzakirə yaradıb. Sözü gedən video bəli yayılıb. İnsanlar, bəzi-bəzi insanlar da təbii ki, öz fikirlərini yazıb. Mənim yadıma gəlir ki, bizim binada Pakistanlılar, hindlilər qalırdı. Onlar paltar zad səhərəndə bir də gördünüz düşürdülər həyətə. Bellərində belə bağlayırdılar. Belə heç yubka kimi də belə görünürdü. Bizdə söz-söhbət yarandı. Bəzi qadınlar var. Onlar təbii ki, etirazını bildirdi ki, bu geyimdə uşaqlar görür, yaşlılar görür, digərlər. Onların milli paltarlarıdır. O, getsinlər Pakistanda, Hindistanda geyinsinlər. Yəni qadınlarımız ta konkret olaraq fikir söylədilər burada. Yox, getsinlər öz məmləkətlərində. Bax, məhz bu geyimdən gəzsinlər.